Tunus'a güzel. Ne yaxşı remont eləmiş. Ha yox, biz arda da o bax, bura remont eləyə. Usta var idi, bir də bizə borcu var idi. Da ala bilmirdim da pulumu. Dedim bura remont elə əl gəlsin. Nəsə onun başını burax. Elə səni gözləyirdim mən də. Zəng eləyəcəydim sə bu xırdalıqları danışaq da bu məsələ. Dəyin görəyəsən də, adamı ağzını açmağa imkan vermirsən. Deyirəm o iş eləməyək də, pul tapaq verək bu xaricəyə çəksin bizdən. Ha yenə başladın sən, ha? Ha söz danışmışam mən cama. İndən sonra heç eləmək olan deyil. Gələk öz işimizi görək də, necə danışmışıq elə də həll eləyək. Həddim istəmirəm də, ha? Pulu da gətirmişəm cibimdədir. Sən də bir əstab üstün düzəlt, verəyə çəksin də bu bizdən. Ha qardaş, sən istəməyinlə. Ha? Mən camaqdan söz danışmışam. Neyim, zəng eləyim deyim ki, yox, daha alınmı? Danışmışsan, götür dala. Yine istemiyorum da ne olacak be? Dediğime elə pul tap ver, elə çeksin bizden bu. Ha, deyirəm olmur da, niye başa düşmüşsən sen mən? Ha? Belə də pulum olsaydı elə verib sən borcunu bağlayardım da, canım qutarardı sən borcundan. Heç o birisi işə də girməzdik, düşməzdik, bak bizi bilə. Bilmirəm, tap ver. Bildin? Geçen dəfə də elə ilan dili çıxartdın, inandım sənə. Hani onu da ürəyimə danmış diye nəsə olacak, ama indi laf pis damıba ürəyimə ya. Adamın beyninə min dəyən fikir gələr, min dəyən şey damar adamın ürəyinə. Elə o demək deyil ki, hamısı olacaq. Ha, qəribə söhbət edirsən, neysə. Girişmişik bu işə gəl, axırına çıxaq da. Yaxı, bu da vəla pis olacaq, ürəyimə damım da. Sən adamı bezdirmə, dediyimə elə. Pulu tap, aparaq verək, bu çəksin bizdən. Yenə didiyin deyir elə. Yoxdur da məndə pul. Haradan tapmayayım mən o qədər pulu, hə? Həll eləyə işi bir yerdə qutaraq, ondan sonra da girişə şərik işlədək də bura. Əzlo! Sən kimsən ki, məndən xəbərsiz, mənim səhmə kimisə şərik götürürsən?